Bildim bu uğur öldürəcəklər. Düzü mən ölməyə hazır idim zərbi ilə, nə tapançı ilə, nə bilə, amma bu oğlum ölmək mənə belə dəhşətli gəlirdi. Nəysə, o yolun hiss elədim, maşın səsləri azaldı və hiss elədim şəhərdən çıxıb arası gedirik. Və yolun bir yerdə saxladılar, torbanın başından çıxartdılar. Bu, belə deyək də, Səngəçala çatmamış bir, bax, belə bir ərazi olardı. Aynı olaraq, çünki onda onlar şəkilimi çəkdilər və yol boyu da tələb edirlər ki, mən onların kamerasına deyim ya söz verim ki, da mən bu mübacirdən əl çəkdirəm. O xəsarətlərimi və kiməsə göndərdilər və oradan da məlum oldu ki, deyirlər ki, azdır. Dedilər, yox, testdən keçmədi, yenə vurmaq lazımdır. Yer gəlmişəm, mülkü maşın idi, arxa nömrəsini çıxartmışlar, deyəcəm nədən bildim onu. Gətirdilər, mən indi belə orientiri tutmaq istəyirəm, ara maşın silkələrində belə başımı qaldırdım, bir an içində belə qabağı görə bilirdim, özə salondakı güzgünü də çevirmişlər, peşəkar idilər ki, oradan güzgüdən sürücünün üzünü görmüyüm də, bax belə, yəni mən birdən görə bilərəm, o içəridə salonun güzgüsü olar, arxa pəncərdən baxmaqdan ötür. Və mənə elə gəlir ki, Ələt qəsəbəsini o Salyana, o təzə Aslara yoluna döndülər. Və xeyli gedəndən sonra mən indi bilə bilmirdim. Baxdım ki, maşın 180 dərəcə çevrildi. Orada hardasa da o yol üstü körpü keçid zatlar, bax orada fırladılar. Orada düşürdülər maşından, torbanı çıxartdılar. Bax, onda gördüm ki, maşının nömrəsi yoxdur. Arxa şey. Və orada yenə amansızca döyməyə başladılar. Ki, yəni izlər çox qalsın, bax belə. Bax, orada yenə kifayət qədər, nə qədər amansızma döyüblər, tələb ediblər ki, bir kəlmə deyilmək ki, çəkinirəm bu yoldan. Yox, sonra yenə oradan torbanı keçirlər başıma, gəlmişik, bilmirəm harasa, sonra baxdım, hansısa maşınla danışırlar, bir maşın gəldi, bunlardan qabaqda dayandı, orada da qular maşından düşəndə biri qalmışdı, biraz görürdüm ki, qabaqda bir maşın var, nəsə danışlar telefonla, nə bilim nə. Sonra Mitsubishi pick-up maşın gəldi, onu oturdular, mən ona keçirdilər. Yenə başında torba, bu vaxtın maşın yoldan çıxdı, magistral yoldan çıxdı. Kələkötür yolla gedir, bilmədi, indi mənə uzun gəldi, bilmədi nə qədər. Biz o yerdə çıxartdılar ki, vaxtın çöldür, heç yerdə nə yaşayış məntəqəsi, nə elektrik dirəkləri, nə maşın heç nə görünmür. Bax, belə bir yer, kollar zatlar, belə bir yer var idi. Düşündüm, yəqin də öldürüb bura atacaqlar, nə bilim nə. Qandallar açanmırlar, işgəncə verirlər, o qandallar da oradan açarları açmırdı, nə bilim nə, nə qədər illərdir, axır zülmlə, bəlkə bir yarım sahada birini bir təhər açdılar, sonra da o bir saçılmır, açar əyilir, gedirlər, açar da qırılmaq üzrə, nəsə aça bilmirlər də, bax, peşəkarlıqları yoxdur da, bax, görsün belə. Deməli, orada bir maraqlı epizod da deyil, mənə ağzım qurumuşdu, su istəyirdim, dedim su var mı, onlarda bir plastik qab var idi, belə yarım litrli su, onun dibində biraz var idi, onu içdim, sonra da kutuyu da götürüb cimə qoyacağım, deyir, niyə qoyacağım, deyirəm, zibilləmək olmaz axı, gülürlər, çatmır da onlara, yəni, çünki zibili heç vaxt yer atmıram, bax, tayqada da olsam atmaram, yəni, onu gətirdim, oradan sonra xeyr orada yenə hədələr, belə pis olunca, daha pis olunca qutarırım, mənim bizim möhtərəmimiz, prezidentimiz belə. Bir də gətirdilər məni, düşürdülər, məlum oldu ki, bu Ələt qəsəbəsidir, mən bilmirdim aradı, düşürdülər, maşına fırıb getdilər, baxdım, işıq var, şey var, soruşdum, bura aradı. Dedilər, Ələt qəsəbəsi, bir nəfərdən telefon aldım, telefonundan istifadə elədim, Nigara. Zəngirlərdən məsələni dedim, bax belə, sonra da dostlar gəldilər, qarşıladılar. Obru tam keçirdik, bax. Yok, bence de. Bu da çok güzel. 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 Bu da çok güzel.
Bu da yok. Buradan fazla o taraftan. Hocam buradan verdi kes gördük canım. Tamam.